sitesinde təsadüf edən bir rolik gördüm. İtin başından belə vurur, özde deyir, dərsini niye oxumamsın? Ne kadar şərəfsiz, vicdansız insanlar yaşayır bu cəmiyyətdə. Və demək istəyirəm ki, sizin kimsilərdə korona azdır. Hələ indi betər korona başlayacaq, acından öləcəksiniz, elə möhtac qalacaqsınız. Məhz o heyvan, vurduğunuz heyvanın yeməyinə möhtac qalacaqsınız. Şərəfsizlər. Yəni, o qədər bəzən, yəni əsəbimdən partlayıram ki, o heyvanın dili ağzı yoxdur. Nə cür onu vura bilərsiniz və nə cür onunla belə zivatirsiniz ki, bir rəftar edə bilərsiniz. Ayıb deyil, tərbiyəsizlər, ailə tərbiyə görməyənlər, yəni düşüncə. Təsəvvür edin ki, o dərəcə baxa bilmədim o roliku. O roliku oradan götürüb video çarxı paylaşa da bilmərəm. Çünki ürəyim əsəbimdən ağzıma gəlir o dərəcədə ki, bir dilsiz, ağızsız bir heyvanı götürüb belə başından vurur, deyir ki, dərsini niyə oxumamsın? Ay şərəfsiz, ay vicdansız. Ona görə təəccüblənməyin. Korona da olacaq, hələ betər olacaqsız, betəri. Bu dünyada sizə qurban olduğum cəhənnəmi yaşadır və yaşadacaqdır. Yəni, ailə tərbiyəsi görməmişsiniz. Siz zəkasızsınız, geri qalmazsınız. Mən bəzən utanıram ümumiyyətlə sizinlə bir cəmiyyətdə yaşadığım üçün. Şərəfsizlər, pus sizin sifətinizə. Görün necə əsəbiydim və sonuna qədər baxa bilmədim. Köməkçimdən xahiş elədim o paylaşsın. Çünki o rolika baxa bilmirdim. Və hətta orada məlum oldu ki, it olmayıb, bu tülkü olub. Yəni ki, baxmamış paylaşdım. Sonuna qədər baxa bilmədim. O qədər stres keçirdim. Fərq eləmir it və yaxud da pişik və yaxud da tülkü. İlan da olsa olmaz heyvana qarşı belə bir şey eləmək. Sonra da təəccüblənirsiniz ki, təbiət sizə qarşı niyə görə belədir? Təbiət sizi betər eləyəcək. Təbiət sizi, sizin kimsilərini diri-diri udur və cəhənnəmi yaşadır. Hələ harasıdır, gözləyin. Bundan betər olacaqsınız.